Babək rayonunun yaradılmasının 47 illiyi münasibəti ilə tədbir keçirilib. Babək rayon İcra Hakimiyyəti, idarə, müəssisə və təşkilatların rəhbərləri ümumili lider Heydər Əliyevin Babək şəhərindəki abidəsini ziyarət edib, önünə gül dəstələri düzərək Ulu Öndərin əziz xatirəsinə ehtiramlarını bildiriblər. Rayon Mədəniyyət Sarayında davam edən tədbirdə ümumili lider Heydər Əliyevin və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib, dövlət himni səsləndirilib. İcra Hakimiyyətinin başçısı Ovni Muradov bildirib ki, bugün yaranmasının 47 illiyini qeyd etdiyimiz Babək rayonu Ulu Öndərimizin yadigarı kimi yaşayır və inkişaf edir. 1978-ci il oktyabrın 23-də xalq qəhrəmanı Babəkin adını daşıyan rayonun yaradılması Heydər Əliyevin milli quruculuq strategiyasının nəticəsi kimi mühüm əhəmiyyətə malikdir. Rayona xalq qəhrəmanı Babəkin adının verilməsi milli yaddaşın, təfəkkürün bərpası, eləcə də tarixi keçmişimizə Ulu Öndər Heydər Əliyev tərəfindən verilən ən yüksək qiymətin ifadəsidir. Babək rayonu ötən müddətdə böyük inkişaf yolu keçərək ölkənin qabaqcıl rayonlarından birinə çevrilib. Vurğulanıb ki, Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramının icrası istiqamətində görülən işlər Muxtar Respublikanın bütün bölgələri kimi Babək rayonunun da inkişafına mühüm təkan verib. Ovni Muradov çıxışında Babək rayonuna göstərilən yüksək dövlət qayğısına görə rayon əhalisi adından Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə minnətdarlığını bildirib. Tədbirin davamında digər çıxışlar dinlənilib, rayonun ictimai-siyasi həyatında fərqlənən şəxslər mükafatlandırılıb. Babək rayon haqqında hazırlanan video materiala baxış olub. Babək rayonunun yaradılmasının 47-ci il dönümü münasibəti ilə və qarşıdan gələn zəfər münasibəti ilə, zəfər bayramı münasibəti ilə rayonumuzun əhalisini ürəkdən təbrik edirəm. Ölkəmizin inkişafı yolunda, işlərində böyük uğurlar arzu edirəm. Bugün Babək rayonunun 47 illiyi ilə bağlı tədbir keçirildi. Tədbir çox möhtəşəm idi. Babəkin quruculuğunda əmək keçən hər kəsə təşəkkür edirəm. Rayonumuzun daha da gözəlləşməsini arzuluyuram. Tədbir bədii hissə ilə davam edib. Xosrov İbrahimov, Əli Məmmədov, Namiq Abbasov, NTV Xəbər.